Səudiyə Arabistanın paytaxtı Ərriyad şəhərində keçirilən World Defense Show müdafiə sərgisində Ərəb qəraliti ilə müasir silah və sülhün intellekt birləşməsi təşkil edir. Ərəb dövlətlərinin silahlanma marağı dillərəcberdir. Bu səbəbdən yalnız 2-ci dəfə keçirilən bu müdafiə sərgisinə 46 ölkə maraq göstərib. 750-dən artıq şirkət öz hərbi və müdafiə təmayüllü məhsullarını hamiya təqdim edir. 115 xarici nümayəndə qrupu və 100 minlərdən artıq ziyarətçinin varlığı isə o deməkdir ki, hər bir halda bu sərgilərdə çox milyardlıq müqavilələr imzalanacaq. Sərginin ümumi gedişatı və stendlərə nəzər salanda görmək mümkündür ki, dünyada baş verən hərbi münadişələr silah və texnika bazarına da xüsusi təsirini göstərib. Əgər 22-ci ilə qədər ölkələr dron sistemlərinə xüsusi fikir verirdisə və bu növ silahlar gələcəyin ən effektiv texnikası sayılırdısa, son 2 müharibədən sonra anti-dron dəqiq maksimum uzallığa atış edə bilən artilleriya, yüngül və az qala marksman silahları qədər dəqiq atəş aça bilən yüngül silahlara və də müdafiə vasitələrinə xüsusi diqqət ayrılır. Eləcə də hibrid müharibələrin aparılmasında xüsusi rolu olan radioelektron vasitələrin inkişafı da göz qarşısındadır. World Defense Show-da iştirak edən Azərbaycan bu silah biznesi sərgisində lazım olan hissədə öz yerini tuta bilir. Azərbaycan Müdafiə Sənayesi Nazirliyi 107 adda hərbi təyinatlı məhsulunu potensial alıcılara təqdim edir. Və müharibələrdə effektivliyini göstərmiş avtomatik kişi kalibrlı top istehsal edən Azərbaycan bu məhsulunu ilk dəfədir ki, üzə çıxarır. Həmçinin 12.7 millimetrlik iri kalibrlı müxtəlif növ Polimotlar və standart kalibrlə avtomatik silahlar da maraq kəsb edir. Dronlarımız həmişə olduğu kimi xarici nümayəndə heyətlərinə təqdim olunur. Bir qayda olaraq bu tip sərgilərdə Ermənistanın da varlığı maraq doğururdu. Azərbaycanla müttəfiq olan ölkələrin də stendlərinə baxanda görmək mümkündür ki, hərbi texnologiya inkişaf ildən ilə özünə daha qabaq bir övzə verir. Türk dövləti təşkilatının üzvləri, Pakistan kimi ölkələr də artıq standart silahlarla paralel yüksək texnologiyalara malik olduqlarını bu tip sərgilərdə göstərirlər. Bu isə belə düşünməyə əsas verir ki, Azərbaycan da daxil olmaqla müsəlman ölkələri təcridən silah bazarında öz yerini tapa bilər. Müdafiə sənayesi naziri Vüqar Mustafaevlə Slovakiyanın baş nazirinin müavini və müdafiə naziri Robert Kalin haqında görüşüb belədməyə əsas verir ki, Avropanın bir sıra ölkələrində Azərbaycanın müdafiə xarakterli məhsullarında maraq var. İstər iqtisadi, istərsə də hərbi cəhətdən Şərqi Avropa ölkələrinin Azərbaycan məhsulları ilə maraqlanması siyasi cəhətdən də ölkəmizin Avropa mövqeyini möhkəmləndirir. 4 gün davam edəcək World Defense Show 2024 sərgisində əmin olmaq mümkündür ki, Azərbaycan istehsal etdiyi öz silah və silsahatlarına potensial alıcı tapacaq. Başveren müharibələr, Orta Asiya və Afrik ölkələrinə öz müdafiə imkanlarını yenidən baxmağa vadilidir bu isə yeni imkanlar və yeni tərəf müqabililləri, yeni müqavilələr deməkdir. Azərbaycan hərbsənayesi bu sahədə öz potensial müştərlərini asanlıqla tapır.